Hele aksiya başlamamıştan, bu aksiyaya bir 15 dakika kalmış, 20 dakika kalmış. Ben ile bile Fevralar bağında gezdirdim özüm için. Bir de onu gördüm ki bir kelime danışmadı. Bir de onu gördüm ki kimse değil, hazır olun. Hazır olun diyen beni tuttular. Tesavvür edin, benim ne çekim var? Üç nefer beni taşıyırdı. İkisi kolumu kanırıp boynumun arkasına kadar kanırmıştı. Biri de arkadan yumruğuna döyəşdirirdi. Değerli izleyiciler, Kanal 13'ün efirinden sizler salamlayıram. Efirde ben Şamı Emin sizinleyem. Bugünkü konağım ise dekabrın 15'inde Fevralar Meydanı'nda geçirilen aksiyanın iştirakçısı Enver Ağamalzade'dir. Enver Məlim, hoş gördük sizi. Sağ olun. Enver Məlim, dekabrın 15'inde bildiğimiz kimi Gazi Salih Rüstəmliyə azadlık talebiyle Fevralar Meydanı'nda aksiya keçirildi. Siz de bu aksiyada iştirak etmişsiniz. Bu aksiyanın təfərrüatları barədə ne deyə bilərsiniz? Siz de saxlanılanlar içərisində var idiniz mi? Bəli, mən də saxlanılanlar içərisindəydim. Salih Rüstəmli elə bir insandır ki, elə bir vətənpərvər, elə bir igid oğlandır ki, onun bu vəziyyətinə biganə qalmaq ən azı gərək vicdanın olmasın. Hər bir vicdanı olan kəs onun bu vəziyyətinə biganə qalmamalıdır. Baxın, insan 40 gündür aclıq elan edibdir. Nəyə görə aclıq elan edibdir? Ona qarşı olan ədalətsizliyə görə. Niyə ədalətsizlik olmalıdır ki, o da bu hərəkət eləsin? Ona görə də mən də və o aksiyada iştirak edən insanlar da öz vicdanının səsinə qulaq asaraq həmin meydana çıxmışdılar və Salih Rüstəmliyə azadlıq tələb edirdilər. Mən bir daha təkrar edirəm, Salih Rüstəmli vətənpərvər, vətənin igid oğludur. Mən deyim ki, milli qəhrəmanlığa layiq oğludur. Cəbhədə Gədəbəyin Başkənd deyilən bir yeri var. Ümumiyyətlə onun düşmənlərdən azad olunmasında müstəsna rolu olan bir insandır. Bəs buna qarşı biganə olmaq olar mı? Əslində buna qarşı hakimiyyət biganə olmamalıdır. Və biz də hakimiyyətin bu biganəliyinə qarşı etiraz edirik. Və Salih Rüstəmliyə azadlıq tələb edirik. Əvvəl aksiyada sizi saxlayanda polislər sizə zor tətbiq etdilər mi? Mən sizə deyim ki, orada hələ aksiya başlamamışdan, bu aksiyaya bir 15 dəqiqə qalmış, 20 dəqiqə qalmış, mən elə bilə Fəvvarələr bağında gəzirdim özüm üçün. Bir də onu gördüm ki, bir kəlmə danışmadı. Bir də onu gördüm ki, kimsə deyir, hazır olun. Hazır olun deyən məni tutdular. Təsəvvür edin, mənim nə çəkim var? Üç nəfər məni daşıyırdı. İkisi qolumu qanırıb boynumun arxasına qədər qanırmışdı. Biri də arxadan yumruğuna döyəşdirirdi. Bəs bu şiddət, bu işgəncə yol verilərmi? Belə bir müstəqil respublikada, belə bir azad respublikada deyək. Olar mı? Əlbəttə olmaz. Burada sizi saxlayandan sonra aksiyada daha doğrusu hara apardılar Enver Məllim? Bizi apardılar Səbail rayonun 8 nömrəli polis bölməsinə. Amma qeyd edeyim ki, 8 nömrəli polis bölməsində şəxsən mənə qarşı yox, ümumiyyətlə bütün insanlara qarşı çox hörmətlə yanaşdılar. Heç bir təhqir, heç bir işgəncə, heç nə olmadı. Sakitcə 3 saat orada saxlanıldıq, sonra da buraxıldıq evlərimizə. Hamı mənim kimi növbəylə buraxılırdı evlərə. Sonra Maraqlıdır, bu halda polis bölməsində sizə qarşı heç bir zor tətbiq edilmir, eləcə də başqa adamlara. Bəs aksiya zamanı niyə o cür sizə şiddət göstərirlər, zor göstərirlər? Bu polislərlə o polisləri fərqləndirən bir cəhət nədir yaxşı? mənə elə gəlir ki, o polislər ki, var idi Fəvvarələr meydanında, onlar killer deyim mi,
vəhşi deyimmi? Onlar Azərbaycanlı demək olmazdı onlara. Onlar hakimiyyətin tutulmuş, yalnız tutulmuş killerlərdi. Ki cəmaata bax belə əzab verin. Ancaq və ancaq. Ancaq onu deyim ki, onu deyim ki, bəs biz azad respublikada yaşayırıq, bayağı qeyd elədiyim kimi. Bəs müstəqil respublikada yaşayırıq. Müstəqillik odur ki, deməli insan söz deməsin. Bəs söz azadlığı nədir? Bəs söz azadlığı odur ki, sözünü deyinə. İmkan vermirlər adam ağzına söz desin. Şəxsən mən bir söz də demədim. Və tutub apardılar. Amma əvvəlki aksiyada siz çox kəskin çıxış etmişdiniz. Bu sosial şəbəkədə videolarda yayılmışdı. Bəli, bəli. Elə ona görə də ola bilsin ki, elə ona görə də elə onlar gözləyirdilər ki, heç nə bardam ağzını açsa nə isə deyəcəkdi. Ona görə elə demək olar ki, birinci tutulan mən oldum orada. Birinci saxlanılan mən oldum. Aksiya iştirakçılarına qarşı o zorakı münasibəti gördünüz, polislərin münasibətini dediniz ki, ilk tutulan siz olmuşsunuz. Mən sizə dedim ki, birinci tutulan mən oldum. Birinci tutulan mən oldum. Mən daha onu görmüm. Mən gəldim, artıq onu kompüterdə izlədim. Kompüterdə o vəhşiliyi mən gördüm. Keçən aksiyada da olubdu. Tofiq Yaqublunu görünə hala salmışdılar. Məndən sonra Tofiq Yaqublu tutulmuşdu. Ha, burada. Bu aksiyada. Görün, bak Tofiq Yaqublunun keçəndə beni hala salmışdılar. Elə mi? Bəli, çox pis vəziyyətdə dönmüşdüm. Yenə təkrar edirəm. İnsan elədir ki, oğlum qalım dilemması qarşısında qalıbdı. Biz də ona qarşı etirazımızı bildiririk. O, Shakespeare'in bir Hamlet əsəri var. Yəqin ki, orta məktəbdə oxumusunuz. Bəli. Orada Hamlet'in monolog var, monolog. Deyir ki, olun mu, qalın mı, sual budur bu. Taliyin dəhşətli zərbələrinə, müti bir qul kimi dözüm mü, yoxsa üsyan mı qaldırım silahlanaraq, ya qələbə çalım, ya həlak olum. Ancaq görün, indi müstəqil bir respublikada bu olun qalın savaşına girməyə ehtiyac var mı? Olmaz mı ki, insanları insan kimi, saya salalar, insan kimi onun dərdinə qalalar. Hakimiyyət bəzi nədən ötürüdür? Biz niyə hakimiyyətə qarşı çıxmalıyıq? Biz dövlətimizi sevirik, bayrağımızı sevirik, vətənimizi sevirik. Amma hakimiyyət elə bir vəziyyət yaradır ki, biz öz etirazımızı bildirməliyik. Bizim vətəndaşımızı, bizim igid oğlumuzu ölüm-dirim dilemması qarşısında qoyubdur. Bəs buna hansı vicdan susa bilər? Əvvəl məlum, bu cür fikirlər yayılır ki, hakimiyyət yönlü mediyada bu son aksiyaları təşkil edənlər, ölkə başçısı bilirsiniz ki, Brüsselə səfər etmişdi, təxribat məqsədi ilədir bu səfər ərəfəsində. Sizin bu fikirlərə münasibətiniz necədir? Ümumiyyətlə, sizi aksiyalara kimlərsə dəvət edirmi? Özünüz mü könüllü qatılırsınız, yoxsa aksiyalara? Ömründə mən ancaq müstəqil insanım və müstəqil fikrim var və hər bir vətəndaşın incidilməsinə dözə bilmirəm. Və yaxud da məsələn tutaq ki, insanların ədalətsizliklə qarşılaşmasına dözə bilmirəm. Onun görə də öz vicdanımın səsində qulaq asaraq mən elə bir aksiya oldu, elə bir miting oldu, nə oldu, mən həmişə getməyə hazıram, gedirəm də. Heç kəs mənə heç nə deyə bilməz ki, sən gəlginən, aksiyaya gəlginən filan peşmənəkən ömründə. Dövülməklər sizi qorxutmur mu əvvəl mənim? Ömründə. Nəyə görə qorxutmalıdır ki? Mənim artıq axıl yaşındayam. O, Səməd Urunun bir dənə bir Vaqif əsəri var. Bu Vaqif əsərində bir epizod var. Vaqif deyir ki, kör kimi qalmasın insan, qalsın cəhalətin qaranlığından, açılsın hər yerdə məktəb, mədərəsə, balalar quş kimi versin səs-səsə, dağların döşündən yollar çəkilsin, yollar kənarında güllər əkilsin. Lalələr bəzəsin vətən mülkünü, mən də qoca vaxtı görüm bu günü.
Mənim arzum, istəyim budur. Və bu arzu istəklə də o meydanlara çıxıram. Və heç bir şiddət, heç bir qorxu məni ondan çəkindirə bilməz. Təki gələcək cavanlarımız yaxşı yaşasın. Bu problemlər gələcək cavanlara qalmasın. Necə düşünürsünüz, bu problemlər gələcək cavanlara qalacaq mı, yoxsa necə? Heç vaxtı, heç vaxtı. İnşallah ki, bəs bir mübarizəni nə üçün edirik? Mən optimist fikirləşirəm. Mənə elə gəlir ki, bunu biz cavanlara qoymamalıyıq bu problemi. İnşallah Allah qoysa, biz bu problemi həll etməliyik. Ədalətsizlik, rüşvət, oğurluq, quldurluq, soyğunçuluq ölkədən yox olmalıdır. Amma bilirsiniz ki, insanların əksəriyyəti işini itirməkdən qorxur, hər hansı şiddətdən qorxur, aksiyalara qatılmır. Bu halda necə olacaq? Yəni, çox kütləvilik yoxdur aksiyalarda. İnşallah, əzəl axır, mən deyirəm, əzəl axır, hər bir insan başa düşəcəkdir, dərk edəcəkdir ki, bu belə avtoritar rejimin sonu yaxınlaşır. Və inşallah qələbə bizimlə olacaq. Avtoritar rejim deyirsiniz Ənvər müəllim. Daha çox bu rejimin hansı xüsusiyyətləri sizi narahat salır? Mən bayaqdan sayıram, rüşvət xorluq, korrupsiya, ədalətsizlik, insanların həyatına, insanların güzəranına bicanəlik, məhkəmə sistemi demək olar ki, bərbat vəziyyətdədir. Bəs bundan artıq nə deyim sizə? Ədalətsizlik, bir sözlə ədalətsizlik. Təhsil elə, tibbi elə, hansı cəhəti deyim mən? Təhsillə bağlı qeyd etdi Zənvər müəllim. Gəlmişkən bildiyimiz qədər uzun illər müəllim işləmişsiniz. Bugün təhsilin səviyyəsini qanaətbəxş hesab etmək olarmı? Yox. Mən sizə deyim ki, mən özüm də o repetitor deyirlər. Yəni ki, hazırlıq. Bəli, hazırlığına məşğul olmuşam, indi də bəzən məşğul oluram. Ancaq təhsil onda yüksək səviyyədə olacaq ki, hazırlığa ehtiyac olmasın. Biz qabaqcı dövrlərdə də məsələn müəllim işləmişəm də, həm Sovet dönəmində, həm də Sovet dönəmindən sonra müəllim işləmişəm mən. Sovet dönəmində hazırlıq yox idi. Uşaq gəlirdi məktəbə, məktəbdə əlavə məşğələlər də olurdu. Yəni, pulsuz, parasız uşaqlarla hazırlaşırdılar. Yəni, geridə qalan uşaqları irəliyə gətirmək üçün. Amma indi elə hazırlığın ümidinə qalıbdı uşaqlar. Əgər hazırlıq olmasa, sonradan da pandemiyanı qoydular, bahanə elədilər ki, pandemiya görədi, onlayn təhsil filan. Ümumiyyətlə, bax, vəziyyət belədir. Razılaşmıram. Təhsilin indiki səviyyəsindən heç cürə razılaşmıram. Təhsili bu səviyyə salmaqda kimlərsə maraqlıdır mı? Adətən hökumət təhsilin yüksək səviyyədə olmasını qeyd edir, daha doğrusu hökumət televiziyaları. Mən sizə deyim ki, elə hökumətə savadsız adamlar lazımdır. Siz baxın, o yuxarı vəzifədə oturan insanlar ki, var ha, hamısı bir-birinə savadsızdır. Məndən istəyirsiniz razılaşın, istəyirsiniz razılaşmayın. Doğrudan da belədir. Hökumətə də elə savadsız adamlar lazımdır ki, istənilən vaxtı onu qul kimi hansı tərəfə istəsə, hansı istiqamətə istəsə yönəldə bilsin. Çağırdır. Ona görə də təhsilin səviyyəsi o qədər də maraqlandırmır indiki hakimiyyədir. Mən fikrinizdən belə başa düşdüm ki, Ənvər müəllim, repetitorluq ləğv olunmalıdır. Yəni, təhsil əvvəlki səviyyəsinə qayıtması üçün. Bəli, bəli. Müəllim gedib sinifdə dərsini keçməlidir.
Dersi qutarandan sonra da gəlməlidir evə, evdə öz işlərinə məşğul olmalıdır. Sabahki dərsə də hazırlaşmalıdır. Hər bir müəllim sabahki dərsə hazırlaşmalıdır. Şagirddən də çox. Çünki o sabahları eləmi ki, şagirdlər qarşısında imtihan verir. Hər bir dərsə, hətta o aşağı siniflərdə dərs deyən müəllimlər var. Ha. Hər bir dərsə, hər bir dərsə hazırlaşmalıdır. Əvvəl müəllim, bir şey maraqlıdır. Bu aksiya ilə bağlı bir sualım da var. Bayaq qeyd etdim. Prezident bilirsiniz ki, Brüsseldə səfərdə idi. Avropa İttifaqının şərq tərəfdaşlığı proqramının 6-cı samitində iştirak edirdi. Orada ölkə başçısı Avropa İttifaqı ilə Azərbaycanın münasibətlərinin daha da yaxşılaşmasından bu istiqamətdə atılan addımlardan danışdı. Ölkədə, baxın, dediyiniz o polis zorakılığı, insanlara qarşı şiddət olduğu halda bizim Avropaya inteqrasiyamızın mümkün olacağını görürsünüzmü? Çox çətin o. Təsəvvür elə ki, mən çox təəssüf edirəm ki, avtoritar rejimlərin siyahısında biz elə birinciyik. Çox təəssüf edirəm. Bax, görün, Belarusiyadır, Azərbaycandır, sonra elə hətta Ermənistanın özündə düşmən ölkə olsa da Ermənistanın özündə üzrəmiz demokratiya var. Bəs bizdə niyə yoxdur? Niyə bizdə siyasi dustaqların sayı 130-dan 140-dan çox olmalıdır? Az qala 200-ə çatıbdır. Niyə olmalıdır? Niyə bizdə tərtər hadisələri olmalıdır? Təsəvvür edin ki, neçə ildir? 3-4 ildir ki, bu tərtər hadisələri müzakirə olunur. Ona bir reaksiya verən yoxdur. Hakimiyyət tərəfindən ona bir reaksiya verən yoxdur. Niyə belə olmalıdır? Məgər Avropa Şurasının bundan xəbəri yoxdurmu? Avropa Şurası da ancaq demokratik ölkələri qəbul edir. Onlarla dostluq eləmək istəyir. Avtoritar rejimi Avropada qəbul eləmirlər. Mənə belə gəlir ki. İndi o köhnə zamanı deyil, zamanı tamam dəyişibdir. İnsanların düşüncə səviyyəsi də dəyişibdir. Əmvər müəllim, elə Belarusun adını çəkdiniz yer gəlmişkən, bu günlərdə Avropa İttifaqının şərq tərəfdaşlığı proqramına daxil olan ölkələrin birgə bəyanatı yayılıb. Azərbaycan Belarusla bağlı olan bəndə qoşulmayıb. Yəni, Avropa İttifaqından həmrəy olmayıb bununla bağlı. Evet. Bunu belə izah edir ki, bu Belarusun daxili işidir. Biz bu daxili işə qarışa bilməyik. Yəni, maraqlıdır. Azərbaycan niyə bu bəndlə Avropa İttifaqından həmrəy olmayıb? Ona görə ki, bu da avtoritar rejimdir, o da avtoritar rejimdir. Əlbəttə ki, müdafiə edəcəkdir da. Belə də olmalıdır. Başqa bu sualın konkret cavabı budur. Taylı tayını tapmasa, günü ahvayla keçər. Belə bir söz var. Bəli, elə bir atalar söz var. Bəli. Əvvəl mən başqa bir məsələ ilə bağlı fikrinizi almaq istəyirəm. Dövlət Statistika Komitəsinin açıqladığı məlumata görə 5,3% ümumi daxili məhsulda artım var. Bunu bir vətəndaş kimi öz yaşayışınızda hiss edirsinizmi ki, ölkə iqtisadiyyatı ümumi daxili məhsul 5,3% artıbdır. Yəni, sizin bir sosial rifah vəziyyətinizə təsir edibdir bu? Oğul, əgər 5,3% artıbsa, onda siz bir bu bahalaşmaya nəzər salın. Bu bahalaşmayla hansı rifah halından danışmaq olar? Get-gedə rifah halı tənəzzürə uğruyur, tənəzzürə. Ancaq və ancaq, qrafik aşağı yenir. Rifah halının yaxşılaşmasına söhbət edə bilməz. İstəyir 5,3% desin, nə desin, indi bilmirəm, yalandan deyirlər, doğrudan deyirlər, amma rifah halımızın yaxşılaşmasında heç bir göstərici yoxdur. Əvvəl müəllim, deyirsiniz ki, heç bir göstərici yoxdur rifah halınızın yaxşılaşmasında. Ümumiyyətlə, ölkə əhalisi də bu bahalaşmadan əziyyət çəkir, ancaq ümumi daxili məhsulun artdığı deyilir.
Ümumiyyətlə, insanları bugünün çox narahat edən kommunal xidmətlərin çox pahalı olmasıdır. Sizin bu sahadan bir narazılığınız var mı? Kommunal xidmətlərdən siz narazılığınız var mı? Əlbəttə, kommunal xidmətlər görünür, kulminasiya nöqtəsinə çatıbdır. Hələ yenə də artım olacaqdır, deyilənə görə sevindirirlər. Xoş müjdələr gəlir qabaqdan, dırnaq arası. Deyilənə görə avtobusların qiyməti artacaqdır, metroda da qiymət artacaqdır. Hələ bu da gözlənilir. Hələ bu günümüzə şükür eləyəcəyik, inşallah. Amma əlbəttə istəyərəm ki, yaxşılığa doğru geçsin. Yəni buna ümid etmək olar mı? Hələ ki, valla mənim ümidim yoxdur hələ. Hələ ki, görüşmür. Neçə ki, bu rejim var. Mən bayaqlar dedim. Neçə ki, bu rejim var. Heç bir xoş xəbər deməyə əsas yoxdur. Çox sağ olun, Ənvər müəllim. Təşəkkür edirəm. Sağ olun. Çox sağ olun. Dinlədiyiniz üçün təşəkkür edirəm.